Zəncandan Məryəm xanım, bir dənə pinpointer isə deyirsən mənim qəlbimi sındırırsan, mənə niyə təxfif vermirsən? Çək gözüm üstə. Mən 1 milyon vururam sən hesaba, razı olarsan. Abici, bu da sənin xidmətində. Demişdim mənimki nümunə olsun. Bu da səninki pinpointerin xidmətində. Gözəl pinpointer amadə eləmişəm. Sabah sübh yollayacağam. Yaxşı, o 1 milyon da vuracağam. Deyirsən ki, mənə təxfif vermirsən, çək gözüm üstə. 1 milyon verirəm ki, razı olasan. Fəqət şumara hesab yollarsan. Zəncan da pərçəmi yuxarıdır. Həttəmən peycimi like eləyin, follow eləyin, P9 PM vurun. Mən həttəmən qiymətini sizə yollayacağam təxfif vicə ilə. Da buna yox, bu fərq eləyir bu. Bacım sağ olsun. Da qəlbi sındı. Ona görə mənə dedi ağa, mənə təxfif vermədin niyə? Mən dedim niyə? 1 milyon mən sənə vururam, razı olasan. Mübarəkin olsun. Həttəmən əlbə çatdı, bir dənə film tut yollacına. Sağ olun, Xudahafiz.